Qarabağı müharibə yoluna, başqa yerdən nə qaytarmaq olar ki? Ancaq müharibə yoluna. İnanırsınız bir yoluna hələ? 100%. Başqa heç kim, heç kim torpağı sülh yoluna, heç kim verməyəcək torpağı. Vəssalam. Qarabağ ancaq sülh yoluna. Ancaq sülh yoluna. Müharibə yolunu mən istəmərəm. Məsələn, insanlar qırılsın da desin. Ancaq müharibə yoluna. Bir həftənin içində ala bilərlər. Bir həftənin içində müharibə. Ancaq almaq lazımdır buraya. Buraya alınmalıdır bu. Biabırçılıqdır. Ancaq müharibə yolu. Başqa variant yoxdur. Sülhdür. Sonra nə bilim bu danışıqlardır. Bundan hamısı boş şeylər. Qarabağ indi haçan alınar, alınacaq Allah qoysa. Deyir. Prezidentimiz deyir alacaq Allah qoysa. Sülhlə. Sülhlə qaytarmaq. İnanmam. Bəli. Müharibə yolu ilə. Müharibə yolu ilə. Hamımız gedib vətənimizi qaytarmalıyıq deyir. Başqa bir yolumuz yoxdur. Qarabağı ancaq qan tökülməsə mümkündür. Ancaq döyüş. Çünki başqa yolu yoxdur. Allah qoysa bizim prezidentimiz Qarabağı alacaqdı. Biraz gecikdiyi var. 30 ildir nə alınıb, bir ilindən sonra da nə alınır. Ancaq müharibə ilə. Bu dövlətə inanırıq, bu başçıya inanırıq, Mehriban Əliyeviyə inanırıq, xanıma, birinci vice prezidentimizə. Belə getsə Allahın köməkliyindən onlar tezliklə azad ediləcəklər. Onlar tək bir çox. Millət qırmalıdır, sonra qayıtmalıdır. Mən özüm Qarabağlıyam. Bütün evlər düşmənin ayağının altında,